Bakı Dövlət Universitetində İltərij Qutluq Xaqana aid yeni yazılı daş kitabə və abidə kompleksinin təqdimatı olub. Tədbir BT-nin təşəbbüsü, Elm və Təhsil Nazirliyi və Bakı Dövlət Universitetinin təşkilatçılığı ilə keçirilib. Kompleks Beynəlxalq Türk Akademiyası və Monqolustan Elmlər Akademiyasının apardığı birgə arxeoloji qazıntılar zamanı aşkar edilib. Türk dünyası üçün böyük əhəmiyyətli olan yazılı daş kitabə və abidə kompleksinin Türk dövlətləri təşkilatına üzv olan ölkələrdə təqdimatının keçirilməsi nəzərdə tutulur. Təqdimat mərasimində çıxış edən Bakı Dövlət Universitetinin rektoru Elçin Babayev bildirib ki, qədim, zəngin mədəni irsə malik olan türk xalqları yaratdıqları möhtəşəm tarixi abidələr, maddi mədəniyyət nümunələri ilə hər zaman dünyanın heyranlığına səbəb olublar. Digər çıxış edənlərdə abidəni türk dünyasının tarixini dəyişdirəcək böyük elmi kəşf adlandırır. Da kitabənin tapılmasının və oxunmasının türk xalqlarının tarixə keçmişinin öyrənilməsində əhəmiyyətini vurğulayıb, bunun türk dövlətlərindən olan gənclərin tədqiqat yönümlü fəaliyyətləri üçün stimul olacağını qeyd ediblər. Sonra BT-nın qədim türk dilləri üzrə mütəxəssisi Napil Bazilhan İltəriş Qutluq xaqanına aid yeni yazılı daş kitabə və abidə kompleksi. Burada türk dünya görüşünün əksi Aşkar edilən yazılar barədə tədbir iştirakçılarına ətraflı məlumat verib. Babaşov aidən Zahid İbrahimov BDO xəbər.